Martın 29 bu günün ikinci yarısından başlayaraq Bakıda və Abşeron yarımadasında tozlu hava şəraiti müşahidə olunur. Musavat.com xəbər verir ki, bunu Milli Hidrometeorologiya Xidmətinin aparıcı mütəxəssisi Leyla Məddətova bildirib. Onun sözlərinə görə, hazırda havada tozun miqdarı normadan 1-2 dəfə artıqdır. Peyk görüntülərinə əsasən tozlu hava şəraitinə səbəb cənub istiqamətli küləklər vasitəsilə ölkə ərazisinə Xəzər dənizi üzərindən daxil olan toz dumanıdır. Tozlu hava şəraitinin yaxın 2 gün ərzində davam edəcəyi gözlənilir.